Assalomu alaykum, hurmatli Midahaus kanali kuzatuvchilari, kadri baland, qadrdonlarim. Bugun sizlara ajoyib ma'lumotlarimiz onajonlarimizga ko'proq bo'ladi, chunki men shu kunlarda muqaddas umra safarini, haj safarini boruvchilarni bugungi günde ertalabki salqinda, umuman havoni sovushunda agar o'zlarini ziyorat safarlarini amalga oshirayotgan bo'lsalar shular uchun issiq narsalar gelipmi yo'qmi deb Merjon Azamzam magazinidan gelishni lozim topdim. Bugun sizlara Merjon Azamzam magazinindan narxlari ve issiq kiyimlari geldimi yo'qmi shular haqqında ma'lumot berishni boshlayman. Merjon Azamzamni orientirni aytadigan bo'lsam, ko'rib turganlaringiz 5 blok yonida, 5 blokni yanında yakınında joylashgan Merjon Azamzam. Bir yan tarafda esa Köna Bani, Uman 1. Urganch dehqon bozor tomonga qarab ketaveradigan yo'l bu. Yana bir yana qarab ketsangiz, sun tarafa qarab ketasizlar ve aynan bu Merjon Azamzam magazini shu yerda joylashgan Köna Bani yanında. Hozir Merjon Azamzam magazinına giremiz ve aynan onajonlarimiz uchun hava sovuşu münasebeti bilen azanda giyişlerine jaketlami, jemperlami, umma yengilik yengilik bugan derseleri hakkında men video rolikini başlayman ise. Yine görüp durgalarınız diye Merjon Azamzam magazinin eldine geldim ve hazır set 6 iş vaxtlarım çeyken şula hakkından am məlumat alıp gitemiz. Hazır ise Merjon Azamzam magazinin içki tamamına girip İstikna yürüyüşleriniz için anacanlarımız sizler için. Bismillahirrahmanirrahim. Magazinin içi tamamına girgenin hem o keyfiyet güterlip getirdi. Yine bir köpünce mukaddes her seferlerine geçişte köp nertelerini şurada harit ederler. Ondan taşları bir de yine şunun acayip çıralı çıralı başka nertelerim var. Umuman magazinde nafakat her seferleri için belki her gün giyiş üçünem bir de haritetçileriz mümkün. Çünkü çıralı nerselerim var yine. Küzgi nerselerim gelipti. Bir de istikana yine yurtturgalarız bula küzgile. Ve yine şu okşagan başka nerselerinden hazı göremiz. Ve narxlar bilenem danışıp başlayımız. Assalamu alaykum, yaxşı mısınız? Rahmat, hoş geldiniz. Hoş vaxt bulun, sağlıklarınız yaxşı mı? Rahmat, elhamdülillah, yaxşı. Mən şu bugün, bugünkü gündə hava salqın buluş münasibəti bilən şu müqəddəs umra həcc səfərlərinə gedən anacanlarımız, anaxallar üçün həmmə üçün umuman şu nərsələr, isti nərsələr gəldimi, yoxmu deyib girmədim. Doğrusu magazininizə. Va. Narxları bilən danışdırıb ötüb bərib biləsizmi? Narxlar hər xil. Özbekistan ikən var, Türkiyə ikən var. Hazır şunda da yine şu jaketla var, doğru mu? Jemperlər, jaketlər. Yenə mi gəliş kütüldür mü bu nərsələrinizin, taza yengilikləriniz? Sizon yen boladı. Bundan nisbətən qalın qalıqları boladı. Biz rukav kələri. Baxalar hər xil. Bir də 350-lik ham var, 400-lik ham var, 250-lik ham var. Keyin yengi kaltalari. Bular yengi. Mən şu bir savol bersam bolarmı? Özü şu ziyarata gitken vaxtlarında odatda oqni giyadilar, doğrumu? Bolasa, oqni giyadilar. Köp analarımız oq kiyimin bejovi ranglarini ham aladılar köpünce. Şu başka yine mesela yine bir de kara sivitan var eken yine. Şimdi gündelik bulanı umrağa barıp kigenden kiyin köpünce. Şimdi kuru hacan alamaz. Kette yaştaki anafallarımızın renkli sorakalla üçün karalaran ba. Yine bir de her hıl sivit de rasivitke de ba umuman. İbunuzam da başka çay eken yine. Bulan. Dün kalınamız, dün yıpkanmaz ekenin. Beraber sizlere bu ıslıklık verip duradı. Saklanıp duruşlarınız için, soğukta sokuşmasızlıklarınız için bir de ise bu nilaram var eken. Bizde de küz mevsimine göynəklərimiz yine skitkede durdu bularımız. Bular özü Türkiye 400 milyon satıp durgan nerselerimiz 300'den verip durmuş bular skitkede. Siz yukarı yazdığınız seyahatlarınızı
Bunlar hamşı mı? Bunlar hamşı. Bizim skitkelerimiz devam etti. Cümleden cümleye için pul verdik. Hazır. Gün devamı da her günü skitkelerimiz bop durdu. Bunlarımız yine 350 minlik göyneklerimiz 250 skitke kokmuş. Bu indiski göyneklerimizde 300 skitke kıldık. Hazır giyip giyip edilirken kısılık mıyım? Üstüne raketle bilen yine giyip gitti öğretilirken. Bir yandan yine göyneklerimiz Türk neki bula. Bulandan 350 skitke kılık koydunuz. Bula razmerlan çıkmaladı. Başı merkelerin var mı bula? Başı merkeleri var. Bagiza firmaniki. Bagiza firmaniki. Şistin Türk bu Bagiza. Yine görüşürüz mümkün. Küz mevsiminde giyiş için Lyon materyalı Lyon'dan. Da dövgelerimiz gelgen yenge bularımız. Bula yengilik mi? Bula yengilik 850 binden. Bir de yine halasanızla açık koyasılırken. Kim? Bu duvukeyken. Güneklerken bey. Üç kıl rengi gelgen. Yine renkleri. Razmerleri bu. Kim bunda? Bu güneklerimiz hem skitkede. 250 binden bularımız. Bularımızın 200 minle skitkede verip durmuş. Bula 200'likle mi? Bula 200'likle. Bula 200'likle. Razmerleri, renkleri bu. Başım erkeler mi bu? Başım erkeler mi bu? 60 razmer, 60 açın. Yani görünle, bula 200'likle mi ahır? 200'likle. Meynesleri 200'likle mi? Vıbır için görsatıp durmuş. Şurayla derseleri. Kim bularımızla yine 200'den. Skit yakılıp berp durmuş. Bulanı her xil renkleri var. 46'dan 56'a için razmerleri var. Bulanı anacanlarınızı hep berip yürgen bulsanızla yakkan bulsa, evvelki başka narkta hep bergen vaxtlarınızda yakkan bulsa, hazır 200 milyon düşkende yenen birisini gardiropunda köpektirip koysanızla buladayken, yine hoşrayken bu verzlerim 200 milyon somayken bir gün gündeki narkı. Küz mevsiminde giyedon güneklerden bularımızam skitkede bula 250 min som bulanı 250'den bulanan bertırmız bularam 250 mi? Bularam 250 bu arkasındaylar hemen şunda yine bu giyimlerimizem Türk'niki bulanam 250 min skitkede koyupmaz Bu giyimlerimiz 200 min. Bula 200'lik mi? Markiza ta var. Bulanı renkleri, razmerleri var. Her hela. Ne? Bu nisiyeten var yine. Kim bu giyimlerimiz Türk firmasındaki bulanı 350'den koymuş skitkede. Bu giyimlerimiz 250 min son. Bularımızdan 200 bin somluk. Bir de bu güzellikiniz. Fakat üstünden giyip koyadın mı? İli içinde yenen bir sesi var mı bunun? Bu güynek. Bu güynek koşulgan ekenin. Bu odası başka çeken bunu. Bu güynekler izin çeden bula. Bu güyneklerimiz 200 bin som skitkede. Bularımız Özbekistan. Bularımız Türkiye. Bulanı 450 min somuna skitkede koymuş. Bularımız 650 min som. Bagiza firma. Bu güzelliklere karanla yine. Çıralı çıralı şu ninerseleri. Mercan'a zemzemde yine bir acayip yeri. Cümeden cüme geçe akça koyardılar. Hazır ise her gün akça bulup durduyken. Cümeden cüme geçe meseken akçaları her gün bulup durduyken. Bu atlas göyneklerimize taza gelgen yengilik bularam. Bularımız ipek atlas. Bularımızın 320'de 300 berp durvedik. Bularam skitke geçişti. Bulanı 250 berp başladık bulanı. Bulanı hemmez atlas mı? İpek atlas. Primo geçken mi bulan? Renkler her türlü rengi var bunun. Bulanam 250 vaxtında alıp kalsala buladı. Bularımız an mı? Bularımızın skitke geçişken.
Bu göynəklərimizəm skitkəyə düşkən. Bulanı 180 minlən bərb durubmuz skitkədə. Bu la paplinmi material? La paplin. Qıslıq min hibridon, lakin modnitsa xəcənələrimizə ekan bay. Xəcənələrimiz bizə də paplin geyimlərimizin heç sezonu ötmüydü bulanı. Bizə də qışda həm xəc umra səfərəyə gitədiyən ayallarımız paplin göynək, xıbı göynəklədə gitədilər. Yine bir de bunun sini svetleri var eken. Hoşşay sini svetleri. Bu göynəklərimiz var bulanı. 250 minlən bərb durubmuz bulanı. Bulan indi mövsümü giyim hesablanadı. Bularım hoşşay eken. Uşlaqanlara materiallarım dümünün eken imşakına. Kiyin həcümrə səfərinə gitadan ayallarımıza bulanı 200 minlən bərb durubmuz. Bulanı 150 minlən bərb durubmuz. Bulanı hər xil rəngləri var. Razmerləri var. Həmmə razmer, həmməgə tapıladı axı birdə. Tapıladı. Neçində səslə yegana mağazinə deyizlə. Bizəni şeydə aytıb ödeyin. Bizəni Mərcana Zəmzəm mağazinimiz başqa filialı yox. Fakat şu yerdə Könəbani'nin yanında Ray Center'də başqa yerlərdə yəni filiallarınız var mı da köp soruydular. Başqa filialımız yox. Bu sizlərə eslətmədi. Çünki Mərcana Zəmzəmli başqa heç yerdə heç qanın filialı yox. Əgər buladım busam bir gəlikdə kanalda ilan etəmiz. Doğru mu? İlan etəmiz. Kim? Bu göynəklərimiz küz mövsümü, qış mövsümündə giymək. Bulanı 250-dən bərt durmaz. Bulanı yine 3 xil sivyeti gəgən. Razmerlərəm var. Bulanı mənimcə yaktırıb alıb durgan boşları gerek. Bulanı yaktırıb alıb durdular. Kəttə yaşlı əyallaram. Orta yaşlı əyallaram. Yaktırıb alıb durdum bunu. Bulanı sportivni. Noinki bularımıza. Çalı. Çalı, baxalarım, ortaca, kardiganlarım. Köp çıralı nərsələn əkkəbsiz özəyin? Ava, əvrətlərimizin fon, yeməklər. Millilikimiz çıraylı Leon adres kardigan. Şulanan bəzi xalatlarda dım köp sonra bürüdülər nere satıladı deyib. Yine aynen Mərcana Zəmzəmə gelseniz de buladı iken. Bularım çıraylı rəngləri bilən. Bu duvukya mı? Duvukya, günlük, koftuşki, gün inabam. Mısırniki, günlük alakıda. Üstün abayası bilen, başka günlükle bilenem giyse buladı üstün abayasını. Kiyin, İvan Mısır'ınki, tüm çıralı narsa. Özgeçe narsala köpeken. Nçason bularınız? Bir de 350'liki var. Kiyin 600 min, 800 min. Bularım çıralı. Bula indi, bir anda sakında giyedi on. Renkler bile. Bularım yaşı çıralı narsala. Yaş rak kısçalarımız için kiçkine razmerlerimiz kalan bunu skitket barabaramız. Yeni olanı renkleri bilen bula hac umra giysa buladı. Yeni bularımız sezonu hazır giysa buladı. İki kıl rengi var. Abayalarım yenem çıralı. Bulanam renkleri var. Basonları kıl. İndi müdəbkəm, siz hamısını bir mövr görsəmən də sən vaxt yetmiydi. Dəfədə yenəm veçirnilərimiz, yazqı, qışqı, sezonni. İndi bizə də biləsiz, həmişə 4 fəsildən yazqı narsalanı yaxşı satamız. Qıbqa canalarımız qışdan xıbı narsalanı giyədilər. Doğru şöyrdə, doğru aytdınız, çünki qıbqa analarımız xıbı giybiridilər. Ava qıslı qışqı nəsi bilən xıbı narsala köpraq bizə də. Kiyin, bir de romanla emişek edin, şarfla, depede, muskoy giyimlerimiz Ataxanla üçün, yaş yigitle üçün. Yine tarxatada onlar sararımız. Şey, emişek edin, bu da xalası, xurmanımızda bərəkə.
Cey namazla, tarxatadun, sağğa, həmə nərsələ bax, hədiyəlik nəfsələrəm. Əgər bu videonu xəli indi birinci mərtə küzətib durqanla bolsa, bugün Mərcana Zəmzəmdən əndi sizlərə həmə çıralı yəngiliklə, həməmiz şu müqəddəs xərc səfərlərinə, umura səfərlərinə barıb oturuş həməmizə nəsib etsin. Və əgər anacanlarınız bu yakın arada gitib batırqan bolsa, yenə bir də şunli həmə nərsələni bir şu magazindən tapıb getişləriz mümkün. Və ayaq kimlərimiz? Gələ. İş vaxtlarınızı açsanız indi. İş vaxtlarımız 9-dan 6-a. Dəmalış yox sizlədə? Dəmalışla. Qızla çeriz almaşıb işləyimiz yox. Dəmalış günləri. Dostavki tərtiblərinizdən bolamı? Şaxnaza yola qoyulğanmı şunin nərsələriniz? İndi boladı. Hazırca yox idi. Yenə miçik yəngilikləriniz var bizlərə? Yəngiliklər sır. Bunu xuda xalasa siz bilən bölüşəmiz. Sizdən eyni kaynaq, eyni songi və eyni çıralı nərsələni əkkələşəyizə sükütüb qalamız və şunda abzorət bərəmiz yenəm. Rahmət ərinməsdən çüntürb bərgəniz üçün, qımmatlı vaxtınızı alqanım üçün. Baya sorağınız din, Mərcana Zəmzəm magazinini filialları yox, hazırca daxalasa, gələcəkdə olsa siz bilən bölüşəmiz. Hazırca şüydə kün abanini xatarı. Dixqan bazarının əldində kütəmiz inşallah. Rahmet. Hürmətli Mida Havuz kanalı küzəti uçuları, əzizlərim. Bugün sizlərə əcaib məlumatlarımız şu Mərcana Zəmzəm magazinindən buldu. Görünlə, bir də anacanlarımız üçün özü köpraq mən nərsə qarab girdim. Çünki hava salqınlaşışı bilən. Beləsilə, umra xərc səfərlərinə gitib batırqa anacanlarımız soğuşmasın deyib, azangı salqında eynilərinə giyibiriş üçün jaketları, umma, isi-isi nərsələrini izləb girvədim. Görgənlər izləyim bir də bu maqsulatlarım var ikən və narxları bənəm danışıb ötdü izlə. Əgər sizdən anacanlarınızam müqəddəs umra xərc səfərlərinə gitib batırqan bolsa, şu magazinə gəlib xəritət işlərinizin təklif etəmən. Çünki bir də narxladım bələntəməz, həm-həm nərsələri bağ bir də. Skitkələrə isə cümədən cümə geçəb olaraq, hazır isə hər gün bubdurdu dəkən. Bimalal magazinına vaxt tapqan vaxtlarınızda gələ vərinlə. Ondan taşqarı ekranda telefon nomerlarını qaldıraman. Üzərinizdə yenə mən aytmaqan, mən soramaqan savallarınız bulsa, bimalal telefon nomerlarına müracaət etişləriniz mümkün. Əzizlərim, şübələn, bugünkü videoroliklərim öz nüxayəsinə yetdi. Xər daim gidik, fəqat küzətmənglə. Like və komentariyalarınız bulsun. Xər bittəmiz canlarımızı inşallah müqəddəs umra xəc səfərlərinə yüvəriş, barış nəsib etsin. Şübələn videorolikimi yəkülləyəm. Həmməyizə amət, rəhmət.